qiymətləndirmə, qavrayış və düşüncə. Uşaq populyasiyası fərdi inkişaf forması ilə xarakterizə olunur, lakin hər bir bacarıq üçün vaxt məhdudiyyətləri var və bu müddət ərzində müəyyən bacarıqların inkişafı gözlənilir. Uşağın məktəbdə yaşadığı öyrənmə çətinliklərinin əksəriyyəti uşağın normal idrak inkişafının ləngiməsinin nəticəsidir. Bu səbəbdən müəllimin, xüsusi müəllimin akademik bacarıqları yerlənməsinin əsasını təşkil edən bacarıq inkişafının qanuna uyğunluğunu bilməsi vacibdir. Şagirdin qiymətləndirilməsi prosesində bu və ya digər bacarıqların yaşa uyğun olmayan inkişafı hansı dövrdə müşahidə olunduğunu və davranış təzahürlərinin nə olduğunu tapmaq çox vacibdir. Bu, bizə yalnız uşağın çatışmazlığı haqqında deyil, həm də onun qabiliyyətləri haqqında məlumat verir və digər tərəfdən qiymətləndirmə meyarlarını kifayət qədər seçib tətbiq etməyimizə kömək edir. Kimlə ünsiyyət qurduğundan asılı olaraq uşağın davranışı situasiyaya görə dəyişir. Bu səbəbdən qiymətləndirmək üçün yalnız bu prosedurdan istifadə etmək olmaz. Uşağı qiymətləndirərkən yalnız bir məlumat mənbəyindən istifadə etməklə məsləhət deyil. Müxtəlif vəziyyətlərdə və şərtlərdə uşaqla qarşılıqlı əlaqədə olan insanlardan məlumat almaq çox vacibdir. Eyni zamanda şagirdin güclü və zəif tərəflərini aydın şəkildə vurğulayan fərqli qiymətləndirmə vasitələrindən istifadə etmək lazımdır. Bu cür hər tərəfli qiymətləndirmə verilən kontekstdə hansı növ müdaxiləyə ehtiyac olduğunu görməyə imkan verir. Eyni uşaqla edilən müdaxilə növünün seçimi kontekst nəzərə alınaraq edilməlidir. Hər bir bacarığı qiymətləndirmək üçün alətləri, vasitələri nəzərdən keçirək. Qavrayış. Biz görmə, eşitmə, toxunma hissi, qorxu, dad və proprioseptiv qıcıqlandırıcılarla hiss edirik. Lakin bu hisslər bizə ayrı-ayrı bir-birindən müstəqil qıcıqlandırıcılar olaraq verilir. Vahid bir qavrayış olaraq daxil olur. Qavrayış obyektlərin görünən hissəsidir. O, sensor məlumatları şərh etmək və anlamaq üçün fəal prosesdir. Beləliklə, vizual qavrayış yalnız görmə qabiliyyəti ilə deyil, həm də gördüklərimizi anlamaq üçündür. Ar daiqvanəbə ubralot xedvis unarze. İs moitsavs imis gazrebasats rasats xedavt. Qavrayışın növləri bunlardır. Görmə qavrayışı, eşitmə qavrayışı, toxunma qavrayışı, qoxu, dad, proprioseptiv hisslər. Şagirdin görmə qavrayışını qiymətləndirərkən, qiymətləndiricinin onun vizual məkan bacarıqlarının qiymətləndirməsi vacibdir. Bu sahədəki problemləri anlamaq üçün görmə pozğunluğu və görmə ilə qəbul olunan məlumat qavrayışının inkişafının olmamasını bir-birindən fərqləndirməliyik. Qavrayış, görünəni başa düşmək, məna vermək və şərh etmək deməkdir. Nişnolobis miniçəbasta mis interpretasiyas. Qavrayış çatışmazlığı olduqda, bir insan nizamlı bir görmə qabiliyyətinə sahib ola bilər, lakin alınan məlumatları şərh edə bilmir. Vizual görmə olaraq seçməkdə uşaq çətinlik çəkə bilər. Vizual seçmək, cisimləri öz xarakterik əlamətlərinə və detallarına görə ayırmaq deməkdir. Görmə çatışmazlığı halında uşaq çətinlik çəkir. Rəng, forma, ölçü baxımından cisimlər və əşyalar arasında oxşar və fərqli cəhətlərə diqqət yetirmək. Oxşar tərtibli çəkilmiş rəsimləri fərqləndirmək, fiquru fondan ayırmaq, kitabın səhifəsinə lazımi material tapmaqda çətinlik çəkir, bütün fiquru detallara görə təxmin etmək, tanımaq və s. Bu bacarıqların hər birinin necə qiymətləndirildiyini nəzərdən keçirək. Ən çox istifadə edilən testlərdən biri rəsim nümunələridir. Bu test vizual motor koordinasiya bacarıqlarını qiymətləndirməklə yanaşı, qiymətləndiriciyə incə əl motorikalarını və ya qrafika bacarıqlarının inkişaf səviyyəsini qiymətləndirməyə də kömək edir. Metod 5-13 yaşlı uşaqlar üçün istifadə olunur. İş materialı, həndəsi fiqurların təsvirləri olan 12 şəkil, sadə bir qələm, xətti olmayan standart format vərəqi. Testin vəzifəsi 12 fərqli mürəkkəbliyin həndəsi fiqurlarının nümunələrini çəkməkdir. Sadədən mürəkkəbə. Prosedur, şagirdə nümunələri göstəririk və çəkmələrini xahiş edirik. Əgər o, özünün çəkdiyi fiquru bəyənmirsə, yenidən cəhd edə bilər. Yalnız ən yaxşıları qiymətləndirilir.
Uşaq bizə bitmiş işi göstərirsə və hər hansı bir detalın əksik olduğunu görsək, bir şey əlavə etmək istəyib istəmədiyini soruşaq. Yalnız mənfi cavab halında aşağıdakı fiquru təqdim edirik. İş əsnasında silgi istifadə etmək, rəsmi silmək, xəttkeş istifadə etmək, kağızın altındakı nümunə xəttini dairələmək tövsiyə edilmir. Nəticələrin qiymətləndirilməsi. Bütün rəsimlər sıfırdan ballarla qiymətləndirilir. Nümunəyə ümumiyyətlə uyğun gəlmədikdə, 1 ilə 4 bal arasında nümunənin mürəkkəbliyi nəzərə alınaraq rəsmin dəqiq icrası, bütün punktların icrası üçün 1 bal yığılır, hesablanır. Ümumi qiymətləndirmə uşağın 12 nümunə çəkərkən qazandığı balların cəmidir. Qiymətləndirmə zamanı rəsm işinin nümunə ilə uyğunluğu nəzərə alınır. Fərqli nümunə qruplarının fərqli yaşdakı uşaqlar üçün eyni cür olmayan qiymətləndirmə bacarıqlarına sahib olduğu müəyyən edilib. Həndəsi fiqurlar 1-5, 5-6 yaşlı uşaqlar üçün. Daha mürəkkəb şəkillərlə nümunələr 6-9, 7 ilə 10 yaşlı uşaqlar üçün. Nisbətən daha mürəkkəb nümunələr 10-12, 10 yaş və yuxarı yaşdakı şagirdlər üçün. Formanın qavrayışını qiymətləndirmək üçün aşağıdakı fəaliyyətlər həyata keçirilə bilər. Şagirdə dairə kimi konkret bir fiqur göstəririk və fiqurlardan başqa fiqurlar seçməsini və bizə oxşar bir fiqur göstərməsini xahiş edirik. Şagirdə müxtəlif formalı düz həndəsi fiqurları göstəririk və ondan, məsələn, bir 4 bucaqlı dairə və s. göstərməsini xahiş edirik. Şagirdə 3 bucaq kimi həndəsi fiquru göstəririk və soruşuruq, bu nədir? Rəng qavrayışını qiymətləndirmək üçün aşağıdakı fəaliyyətlər həyata keçirilə bilər. Şagirdə qırmızı kimi müəyyən bir rəng göstəririk və təqdim olunan müxtəlif rənglərdən yalnız qırmızı rəngləri düzməsini xahiş edirik. Şagirdə obyektlərin rəngləri ilə əlaqədar suallar veririk. Limon nə rəngdədir? Bəs xiyar, alma? Şagirdə müxtəlif rəngli əşyaları göstərir və soruşuruq, bu obyektlərdən hansının qırmızı olduğunu, yaşıl, sarı və s. Bu fəaliyyətlərə əlavə olaraq şagirdin rəngi və formanı bir-birindən nə qədər yaxşı fərqləndirdiyini qiymətləndirmək vacibdir. Bunun üçün aşağıdakı fəaliyyətlər növlərindən istifadə edilə bilər. Eyni əşya haqqında soruşuruq. Hansı rəng, hansı formadır? Fərqli kərpiclər qoyub deyirik. Yalnız dairələri, üç bucaqları bir yerə topla qruplaşdır və yaşıl kərpicləri bir yerə topla qruplaşdır və s. Görmə qavrayışının qiymətləndirilməsi. Təlimat. Fəaliyyətləri şagirdə sadədən mürəkkəbə tərəf ardıcılıqla təqdim etməliyik. Şəkili göstəririk və şəkildə təsvir olunan obyektləri adlandırmasını xahiş edirik. Mürəkkəb şəraitdə, xüsusən də bir-birinin üzərinə çəkilmiş obyektlərdə fərqli obyekti tanımaq. Şagirddən kontur üzərində qələm ilə dairələyərək müxtəlif əşyaların adını çəkməsini xahiş edirik. Bütün fiquru detala görə müəyyənləşdirmək. Şagirddən şəkildə hansı əşyaların gördüyünü söyləməsini xahiş edirik. Obyektləri müvafiq kölgəyə qoşmaq. Şagirddən şəkilə baxması və obyekti uyğun kölgəsinə qoşmaq üçün oxdan istifadə etməsini xahiş edirik. Şəkildə uyğunsuzluqları tapmaq. Şagirddən xüsusi bir illüstrasiyada uyğunsuzluqları axtarıb tapması və öz cavabını əsaslandırmasını xahiş edirik. Oza Turamedi. Məkan münasibətlərinin qavranılması. Bu problemlər olduqda uşaqlar çətinlik çəkirlər. Bir-birinə bənzər simvolları fərqləndirmək, sağ-sol fərqi, yazarkən hərflərlə ayrı-ayrı sözlər arasındakı məsafənin təyin edilməsi, yazarkən güzgüvari səhvlərə yol verirlər, yolun izlənməsi, zaman anlayışlarını anlamaq, bugün, dünən, sabah, dünəndən bir gün əvvəl və s. Bu bacarığı qiymətləndirmək üçün müxtəlif fəaliyyətlərdən istifadə edə bilərik. Məsələn, şagirdə bir-biri ilə müəyyən məkan münasibətində olan müxtəlif fiqurlar göstəririk və rəsimlərini çəkməsini xahiş edirik. Şagirddən öz sağ əlini, sol əlini göstərməsi xahiş edirik. Üz-üzə oturub ondan hansının bizim sağ gözümüz, sol gözümüz olduğunu soruşuruq.
Şagirdə bir şəkil göstəririk və suallara cavab verməsini xahiş edirik. Mənə qutuda olan topu göstər. İki qutunun arasında olan topu mənə göstər. Mənə qutunun qarşısında olan topu göstər və s. Əşyaları ölçüyə görə düzmək. Şagirdə müxtəlif ölçülü əşyalar veririk və böyüklüyünə görə onları birlikdə, kiçikləri birlikdə düzməsini xahiş edirik. Düşüncə, təfəkkür. Düşünmə, məqsədə uyğun olaraq vasitələri seçmək, hərəkətləri planlaşdırmaq və həyata keçirmək, yeni bir vəziyyətə yönəlmək və yeni bir vəzifəni həll etmək bacarığıdır. Düşüncəni necə qiymətləndirək? Düşüncə prosesini öyrənmək üçün bir çox metoddan istifadə olunur. Anlayışları müqayisə etməkdən başlayaq. Şagirddən fərqli anlayışlar arasındakı oxşarlıq fərqlilikləri göstərməsi istənilir. Məsələn, alma, armud, qələm, ayaqqabı, cəzalandırmaq, təşviq etmək, termometr, tərəzi və s. Düşüncənin xüsusiyyətlərini öyrənmək üçün anlayışları müqayisə etməyin sadə bir üsulu çox məlumatlıdır. Uşaq xarici, səthi işarələrlə işlərsə və ümumi, vacib əlamətləri dərk edə bilmirsə, bu mücərrət etmə qabiliyyətinə gecikmə olduğunu göstərir. Təfəkkürün özünə məxsusluqlarını öyrənmə metodlarından biri də atalar sözləri metodudur. Uşağa tanış, sadə atalar sözlərindən birini oxuyuruq və məcazi mənasını izah etməsini xahiş edirik. Düşüncənin tənqid etdiyi daha bir şifahi testdir. Beşinci artıqdır və qeyri-şifahi testdir, dördüncü artıqdır. Beşinci artıqdır şifahi testdə uşağa yazılı təlimatları olan bir sıra sözləri olan bir vərəq veririk. Beş sözdən biri artıqdır. Digər dörd söz isə hansısa prinsiplə birləşdirilə bilər. Bu prinsipi tapın və artıq sözü silin. Qeyd. Şagirdin qabiliyyətini nəzərə alaraq sözlərin seçilməsi məsləhətdir. Dördüncü artıqdır. Qeyri-şifahi metod, vizual düşüncəni qiymətləndirmək üçün bir testdir. Şagirdə şəkilləri veririk. Hər birində dörd obyekt çəkilir. Uşaq üç cismi oxşar bir işarə ilə birləşdirməli. Onların bir-birinə nə ilə bənzədiklərini adlandırmalı və hansının artıq olduğunu qeyd etməlidir. İlk nümunəni izah edə bilərik. Təsirləri çatdırarkən sadədən mürəkkəbə prinsipi müşahidə olunur. Məntiqi əlaqələr və anlayışlar arasındakı münasibətlərin qiymətləndirilməsi. Düşüncəni qiymətləndirərkən şagirdin nə qədər yaxşı əlaqələr qura bildiyini anlamaq vacibdir. Bu bacarığı sadədən mürəkkəbə prinsipi əsasında qiymətləndirməyə başlayırıq. Əvvəlcə qeyri-şifahi testlər fəaliyyətlərdən istifadə edirik. Şagirdə bir şəkil veririk və obyektləri düzgün birləşdirməsini, aralarında hansı əlaqənin olduğunu adlandırmasını xahiş edirik. Sadə oxşarlıqlar. Şagirdə sözlər cütlüyünü oxuyun. Məsələn, çörək, bişirən və deyin. Bu sözlərin bir-biri ilə müəyyən bir əlaqəsi var. Vəzifən bu əlaqəni təyin etmək və bu söz üçün ev seçməkdir. Onunla eyni əlaqədə olacaq bir sözü seç. Sözü xəttin aşağıdakı sözlərdən seçməlisən. Şəhər, otaq, qapı, inşaatçı, kərpic, həmçinin barmağınızla göstərin. Şagird tapşırığı yerinə yetirə bilmirsə soruşun. Çörək və bişirənin bir-biri ilə nə əlaqəsi var? Şagirdin cavabı səhvdirsə deyin. Bişirən çörək bişirir və evi kim tikir? Şagird hələ doğru sözü seçə bilmirsə deyin. Ev inşaatçı tərəfindən tikilir. Yəni çörək çörəkçi ilə, ev inşaatçı ilə bağlıdır və aşağıdakı tapşırığı təklif edin. Şagird düzgün cavab verərsə növbəti tapşırığa keçin. İkinci tapşırığı yerinə yetirə bilməsəniz, bu tapşırığı həyata keçirməyə dayandırın və başqa tapşırığa keçin. Şagirdin hər bir cavabını qeyd etmək və aşağıdakı meyarlara əsasən təhlil etmək vacibdir. Səhv olduğu təqdirdə hansı əlamətlər ilə ortaq seçir? Yardıma, göstərişə ehtiyacı varmı və lazım gələrsə onu necə istifadə edir? Mürəkkəb oxşarlıqlar. Şagirdin bacarıqları fəaliyyətləri sadədən mürəkkəbə qədər çətinləşdirməyə imkan verirsə, aşağıdakı tapşırıq onun düşüncəsini qiymətləndirmək üçün yaxşı bir yoldur. Şagirdə yuxarıda yazılan bənzətmələri oxumasını və tam olaraq eyni istiqamətdə təqdim olunan aşağıda yazılan bənzətmələrə uyğunlaşdırılmasını söyləyirik.
Bundan əlavə düşüncələri qiymətləndirərkən təsnifat kimi vacib bir bacarığın qiymətləndirilməsini qaçırmaq olmaz. Bunun üçün növbəti fəaliyyət təklif edirik. Müxtəlif kateqoriyalara daxil olan tərəvəz, meyvə, nəqliyyat, mebel və s. kimi sözləri sıralamasını xahiş edək. Kartlardakı obyektləri göstərərək bu obyektləri hansı ümumi adım birləşdirdiyini söyləməyi xahiş edək. Fərqli kateqoriyalardan olan bir neçə kartı götürək. Qarışdıraq və şagirddən bir kateqoriyaya da əşyaları birlikdə sıralamasını xahiş edək. Samuzori. Seriyasiya bacarının qiymətləndirilməsinə gəldikdə aşağıdakı fəaliyyətlər növlərindən istifadə edə bilərik. Hekayə, sürjet şəkillərini ardıcıl olaraq sıralamaq, cisimlərin ölçüsünə görə sıralanması. Hekayə, sürjet şəkillərini ardıcıl olaraq düzmək. Şagirdə ayrı-ayrı kartlarda təsvir olunan hekayələri təqdim edirik. Bunlar müəyyən bir ardıcıllıqla yığılırsa, başlanğıcı, davamı, inkişaf və son olan bir hekayəyə yaradır. Şagirddən xaotik kartları elə ardıcıllıqla düzməsini xahiş edirik ki, hekayə çıxsın. Gündəlik həyatdan bir mənzərəni təsvir edən sadə bir hekayədən istifadə edə bilərsiniz.